Her vaxtınız xeyir. Bugün dərslərlə bərabər 6-cı sinif İngilis dili Unit 10 Lesson 2 What is Work Life mövzusundan keçəcək. Belə niyə tez keçdiyimi desəniz, yəni axırıncı mövzu, çünki bu mövzu yəni bu bölümə daha maraqlı olduğu üçün və sonuncu bölmədir. Ortaları, yəni məsələn Unit 5-in deyək ki 4 o bölmələr izahını istəyirsinizsə, yəni aşağıda kommentlər yaza bilərsiniz. Bir de bunu da qeyd etmək istəyirəm. Yəni çox kanallarda bu yox idi bu video. Mən istədim ki bunu edeyim ya bəzi şagirdlər üçün. Gəlin keçək. Deyəcəksiniz ki burada niyə belə xətlər var? Çünki mən biraz öncə yəni, video üçün öz-özümə danışıb, yəni düzgün danışmaq üçün tələffüzlərimi falan eləyirdim ki, yəni ingilis düzgün danışa bilim. Çünki bəzi sözlər burada biraz çətindir. Gəlin əvvəlcə, what is will life, lesson 2, what is will life mövzusunun workbookuna baxaq, tez-tez danışacağım. Yəni, hər bir sözü oxumağa gərək yoxdur. Siz qısaca videonu dayandırıb, sözlərə baxıb yaza bilərsiniz. Mən burada işarələdiyim kimi, bir də işarələyirəm. Burada hər bir sözü üstündən gedirəm ki, daha da aydın görünsün. Siz artıq görürsünüzdür. Sürünənlər nədir? Yəni, to lie, qoymaqdır. To give a word, doğum etməkdir. Yəni, belə şeylər. Videoda yəni, biraz gəlişdirmək çözümü belə xətlər qoymuşdum. Yəni, əsas odur ki, eləmişəm. Word boxları siz videoda yəndirib həmin sözlərə baxa bilərsiniz. İndi isə biz dostlar çalışma 2-yə keçəcəz. Kitablarda ola bilər birincisidir, çünki biraz səhv gedib bu arada. Yəni, bu kitabda ümumiyyətli yox, yəni, mənim özümdə səhv yox. Ümumiyyətli kitablarda səhv gedib. Deməli, read and choose the plural and singular nouns. Biz burada oxuyacaq mətnlər və tərcüməsini deyəcək. Mən ingiliscə sözləm, siz azərbaycancasını buradan gördüyünüz kimi baxa bilərsiniz, yəni yaza bilərsiniz, dəftər bizə və yaxud da öyrənə bilərsiniz. Mən niyə ingiliscə danışacağım burada? Çünki ingiliscə biraz tələffüzdə çox insanlar tələffüzü lazım gəlir. Ona görə də onu deyəcəm. Mammals live in hot and cold countries. They have hair or fur. Their blood is warm. They give birth to babies. They feed their babies with milk. They live on land and have four legs. Mammals have different sizes. They eat meat, plants and insects. Burada onun tərcüməsi var. Siz baxa bilərsiniz. Yəni gördünüz ki, məmlilər isti və su yox ölkələrdə yaşayırlar. Onların səsi və ya xəzi var. Onların qanı istidir. Onlar dünyaya körbə gətirər və s. və s. Siz buradan tərcüməsinə baxa bilərsiniz. Mən keçirəm. Reptiles, snakes, turtles, crocodiles and reptiles, they have pincers and they are dangerous and don't have legs but for limbs. Reptiles lay eggs and live in holes in dry land, rivers and the seas. They can fly and eat insects, meat, plants, reptiles, blood is cold. Burada da onun tərcüməsi var. Sürünənlər nədir? İlanlar, ispaqalar, timsahlar sürünənlərdir. Zəhərləri var və təhlükəlidirlər, ayaqları yoxdur və ancaq 4 əzaları var. Yəni belə. Dedim ki, hər altını haçaymışam, daha da aydın başa düşürüz. Yəni, gördüyünüz kimi, hər bir sözündə burada dedim. Keçək 3-cü mətnimizə. Insects. Insects are everywhere. They don't have bones. Some of them have wings and can fly. Some insects do harm people, but some don't. Flies or termites are not good insects, but butterflies, bees are good insects. Bees make honey from flowers for us. Bunun tərcüməsi var aşağıdan. Həşəratlar yazdığım yerdən baxa bilərsiniz. Biz artıq çalışma üçə keçəcəz. Put the words in the right order and answer the questions. Mən bunların cavablarını siz özünüz verməsi üçün burada sizlərə artıq deyilir. Amma bunları sizlər üçün yəni necə desəm belə deyək də, sözlərin bir-bir necə gəldiyini, yəni düzəlməsini, cümlənin düzəlməsini göstərəcəm. Birinci cümlədə, what animals are mammals, yəni birinci çıqamı götürüm buradan. Aha. Demək, burada birinci what-dur, ikinci animals, üçüncü are, dördüncü də mammals-dır.
What do you know about insects? Diye sen ne diyebilirsen mesela şartlar hakkında. Bunlar artık siz yazmalısınız. Yani bu artık internetten falan tabi ya da metinlerden öğrenmek gibi bir şeydi. Birincisi what do, ikincisi do. Yani siz dayandırıp videonu bakabilirsiniz. Her defa tekrarlamayacağım. Yani açıklama videosunda da açıklama hissesinde de yazmışlar çünkü. Ve eziyet çekip bir de her izlemeyin yani bir de ben de özüm dilemişim. Yani dayandırıp bakabilirsiniz. Artık diğerler demiyorum yani görürsün. Vay, vay birinci geldi R, ikinci de Z. Üçüncü de dörtte mamasıdır. Diğerinde de L. Ve bu kitaplarında sayfa 137'de videoda qeyd edeceğim. Çalışma 5'e geçecek. Writing. Look at the pictures and write the information according to the model. Biz burada şekillere bakıp onlar hakkında informations yani məlumatlar yazacağız. Mən hamısını sizler için yazmışam. Tigers demeyelim çünkü tiger artık nedir burada? Tekrar kalemimi değişim. Aha. Artık burada qeyd edilir tigers. Gördüğünüz kimi tigers is mammal, it carries a bird, it has four legs. All bear best testi danışam çünkü videonun kısa olması istiyorum. Yani hamısını izah etmişim işte orada artık yazdım. Demek burada da karalamışım çünkü 5'e geçtiğimi göstermiş istemiştim. Yani biraz şeyleyende. Yani 5. tapışırdı gösterirdim. Ben de nasıl burada görünmedi. Biz dostlar biz 4'ü dememişiz. Bakışlayın ben 4'ü kesmemişim. 5. yok 4. ildi. Sonra 5. tapışırıkımıza keseceğiz. 4 demek 4. tapışırıkımıza keseceğiz. Exercise 4. Aha. Ne diyor? Match the two halves of the definition. Mammals are animals that bir S uygundu. Yani give milk to their babies. Their blood is warm. İkinciye reptiles are animals that have got cold blood. They lay eggs and their second is six. Yani burada hamısını üçüncü birds'a dedi. Dördüncü adım. Beşinci de bir. Yani bir. Beşinci tapışa hareketi. Biraz evvel çok özür dilerim. Ben geçtim oradan. Ekranda şey oldu. Nedense gözüme beşinci tabii çünkü o biraz büyüdü. Kese beşe. 5'te dedim kimin yani bayağı da dedim information yani malumat yazacağız onlar hakkında. Demek birinci fil burada var fil hakkında yazsak. Fil elephant it's maması yani videoda da bakabilirsin ben artık bunun hepsini okusam artık video çok uzun olacak 20-25 dakikalı. İstediğim kısa olsun siz buradan artık her bir cümlenin yani her bir hayvanın mermut hakkında frog, kurbağadı, yaygın bir sözler, lizard, kertenkeledi, dolphin, burada delfindi, kangaroo, kenguru da snake, ilandı, diğer maraldı. Burada her bir söze uygun məlumat lazım. Kısa da məlumat lazım. Siz de ondan bakıp videoda yadır bakabilirsiniz. 6. exercise 6 diyor ki choose write and answer write nedir? Declarations of the picture. When do you see a ladybird? Ladybird nedir? Dediğimde uğur böceğiydi. Burada birincisi nedir? Ladybirds are insects have six legs, they have a wings to fly. Dördüncü de their body shape is round. Videoda yadır bakabilirsiniz. Artık ben bu metni okumayacağım. Çünkü metni okusam hem burada asıntı sözlerdi. Yani artık makul filmine bakanlar veya da kitabını okuyanlar bilecek. Ben sadece burada Melf'in bir iki sözü var burada. Onlar da artık mesela diyebilirim. Sadece yani orada o kadar bir şey yoktu. Böyle mürekkep önümüzdeki metin olsun mesela okuyarak. Ama burada bir tapşırığımız var. Diyor ki correct tense form yani burada düzgün fiil zamanlarını seçmeyi lazımdır. Birincisi de loves olur. Burada s artırılır. S artırılır. İkincisinde this book is about Marcus and wishes in the jungle he spent t olur. T. Çünkü geçmiş zamanda olmalıdır.
Sonra they protect bu kalır yerinde, become the kalır yerinde. They decided, burada ila şekilsi ilave edilir. Geçek 8'e. 8'e ne diyor? Diyor ki, as for the questions, sola cevap verin, mamsına cevap vermiş hamısınlar için. What is the Jungle Book? Mamsının, yani metnine göre dedim ki, metne ait olduğundan, yani bu da eğer metin hakkında suallarda yoktursa, o zaman ben metni okuyorum. Eğer yok varsa, yani asan bir metin okumuyorum artık. Birincisinde nedir? Bize burada this is book is about Reagan Muslim. Her defa kararlıyorum ki yani tam seçilsin de belliyim. This book is about Mowgli and Mrs. Jungle. Yani her bir sualın cevabı birin var, ikinin var, üçün var, and the form var, and dördün var. 9'a geçer videoda bakabilirsiniz siz. 9'a ne diyor? Burada false true yazacağız. Yani düz ve sefi. Gördüğünüz gibi fill the incorrect sentence. Birincisi de false'dur, sefti. İkincisi de düzdür, true. Üçüncü de sefti. Dördüncü de düzdür. Baxın belə. 10'uncu da aslında siz özünüz yazmazsınız. Ama ben sizler için bunu yenere deyəcəm. Yani öz məlumat, həqiqətən də mən əgər burada yani bazı videolarda var ki demirlər ama orada demeli bir şey var. Ben size bunu deyirdim. Yaxşı gəlin mən onun girişini deyim necə yaza bilərsiniz. Yani öz sözləriniz olmalı ki birisi onun filminə baxıb onun filmi haqqında danışacaq. Yani öz sözləriniz. Mən burada qısaca B yaza bilərsiniz. Gəlin özümdə şifahidə bu cümlədə hesab ola bilər. Yani ingiliscədə yani dediyincə istəyirəm başa düşərsiniz. Deyə bilərsiniz, məsələn, the animals are divided into two parts. Yəni, wild and domestic. Yəni, vəhşi və ev heyvanlar bölünür, heyvanlar. Məsələn, wild animals such as wolves, snakes, lions, tigers and otters. Yəni, canavarlar, ilanlar, şirlər, pəhənglər və s. Məsələn, deyə bilərsiniz ki, domestic animals, cats, dogs, cows and otters, yəni itlər, pişiklər, inəklər və s. Yəni ona aid filmə də baxa bilərsiniz. Yəni heyvanlar haqqında çoxlu filmlər var. Baxıb siz də yaza bilərsiniz. Artıq məncə belə bir şey yoxdur. Əgər siz başa düşmədiyiniz bir söz varsa və yaxud da hansı bölməyi izah etməyimi istəyirsinizsə, mənə kommentlərə yaza bilərsiniz. Yəni dediyim məqsəd o deyil. YouTube-da bu video bir dənə idi. Və o videoda da şey izahlar vardı, amma mən öz sözlərimlə istədim. Yəni öz dedim ki 10-cu tapşırıq çox adam demədiyi üçün mən də dedim ki 10-cu tapşırıq deyim. Həmçinin yəni 7-də öz sözlərim olsun. Yəni belə istədim. Öz sözlərim olsun deyə bunları özüm elədim. Yəni dərsdə də öz dərsimdə bunların hamısını yazanda artıq qeyd etmişdim və indi burada oxuyuram. Bu günlük bu qədərdir. Kanalıma abunə olmasanız çox sevinərəm. Sağ olun.